Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyin ibtidai sinif müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzu ilə tanış olaq. Biz hər gün məktəbdə, tənəffüslərdə, boş vaxtlarımızda bir çox elmi və bədii hekayələrlə, əsərlərlə maraqlanırıq, oxuyuruq, məlumatlar alırıq. Ancaq bunu da düşünməliyik ki, bu oxuduğumuz mətnlər öz quruluşuna və məzmununa görə bir-birindən fərqlənir. Mətnlərin iki növü var. Elmi mətnlər və bədii mətnlər. Şeir, nağıl, hekayə mətnləri bədii mətnlərdir. Bədii əsərlər hamı tərəfindən maraq və zövqlə oxunur. Əsər qəhrəmanlarının taleyi, düşüncə və duyğuları oxucunu həmişə intizarda saxlayır. Bədii əsərdə heyvanlar, quşlar da, hətta cansız əşyalar da dil açıb danışa bilir. Elmi mətnlər bilik, məlumat vermək üçün yazılmış mətnlərdir. Bu mətnlər elmin müxtəlif sahələri ilə bağlı ola bilir. Elmi mətnlərdə müvafiq elmə aid çoxlu söz, terminlər işlədilir. İndi isə gəlin, bir videonu izləyək. Videoda səsləndirilən mətnlərin növünü müəyyənləşdirək. Azərbaycan dövlət bayrağının tarixi Azərbaycan Xalq Cümhuriyyətindən qaynaqlanır. Belə ki, 1918-ci ilin noyabrın 9-da Azərbaycan Xalq Cümhuriyyətinin Nazirlər Şurası milli bayraq haqqında qərar verib. Nazirlər Şurasının sədri Fətəli xan Xoyskinin imzaladığı həmin qərarda deyilir ki, mavi, qırmızı və yaşıl rənglərdən mərkəzdə ağ aypara və 8 bucaqlı ulduzdan ibarət olan bayraq milli bayraq hesab edilsin. Biri var idi, biri yox idi. Bir dəfə bir kənddə Səməd adlı oğlan yaşayırdı. Səməd kənddə ən nadinc oğlan idi. Birinin toyuq cücəsinə daş atır, başqa birinin pəncərəsini topla vurub sındırırdı. Qohum qonşu onun əlindən təngə gəlmişdi. Bir adam yox idi ki, Səmədi tərifləsin. Hamı onu danlayırdı. Bir gün Eldar baba onu yanına çağırıb dedi. Sən istəyirsən, elə edim ki, səni heç kim danlamasın. Əlbəttə istəyirəm, deyə Səməd təəccübləndi. Videoları diqqətlə izlədiksə, görürük ki, birinci videoda səsləndirilən mətn elmi, ikinci videoda səsləndirilən mətn isə bədii mətndir. Mətnlər üç hissədən ibarət ola bilir. Giriş hissə, əsas hissə, sonluq. Mətnin giriş hissəsində əsas iştirakçılar, hadisələrin baş verdiyi yer və vaxt haqqında ümumi məlumat verilir. Əsas hissədə qəhrəmanın başına gələn hadisələr təsvir olunur. Sonluqda hadisələrin necə bitdiyi bildirilir və ya məzmunla bağlı nəticə çıxarılır. Bəzən oxuduğumuz və ya dinlədiyimiz mətnlə bağlı soruşurlar. Bu əsərdə nədən danışılır? Bu suala cavab verərkən əsərin mövzusunu anlatmış oluruq. Məsələn, bu əsərdə səyahətə çıxmış iki dostun macəralarından danışılır. Bu əsəri oxuyub hansı nəticə çıxardın sualına cavab verərkən əsərin ideyasını, yəni ana fikrini anlatmış oluruq. Məsələn, əsərdə müəllif demək istəyir ki, dostlar bir-birinə sədaqətli olmalıdırlar. Əsərin ideyası müdrik fikir atalar sözü ilə də verilə bilər. Mətnlər nəsr və nəzmlə yazıla bilər. Hekayələr, nağıllar adətən nəsrlə yazılır. Nəzmlə yazılan mətnlər, şeirlər, poemalardır. Nəsrlə yazılmış mətnlər abzaslara bölünür. Hər bir abzas yeni sətirdən başlanır və orada müəyyən fikir və hadisə təsvir olunur. Nəzmlə yazılmış mətnlər bəndlərdən, bəndlər isə misralardan ibarət olur. Bəndlər də abzas kimi bitmiş fikri ifadə edir.
Bunun üçün müəyyən qaydaları bilmək vacibdir. Məkan, hadisələrin baş verdiyi yer. Zaman, hadisələrin baş verdiyi vaxt. Məzmun, əsərdə baş verən hadisələr. Obrazlar, əsərin iştirakçıları. Baş qəhrəman, hadisələrin əsas iştirakçısı. Beləliklə, bugün biz bir çox nəzəri biliklərlə tanış olduq. Oxuduğumuz mətnlərin növləri və quruluşunu araşdırdıq. Mətnlərin əsas ideyasını və məzmununu müəyyənləşdirdik. Diqqətinizə görə təşəkkür edirəm.